Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dünyada neft emalı zavodları kifayət qədər dizel istehsal edə bilmir. Modern azla istinadla xəbər verir ki, bu barədə Bloomberg agentliyi məlumat yayıb. Bildirilir ki, dizel qiymətləri artır. Belə ki, həm ABŞ-da, həm də Avropada artım müşahidə olunub. Nəşr yazır ki, Səudiyyə Ərəbistanı və Rusiya dizellə zəngin olan xam neftin istehsalını dayandırıb. Sentyabrın 5-də OPEC blokunun liderləri olan iki ölkə məhdudiyyətləri ilin sonuna qədər, adətən yanacağı tələbatın artdığı dövrə qədər uzadacaqlarını açıqlayıblar. Qiymətlərin daha da bahalaşacağı istisna olunmur.